Salam. Bu videoda ədədlər nəzəriyyəsindən paylaşdığım bir məsələnin həllini verəcəm. Məsələ belə idi. M ilə n natural ədədlərdir və qarşı sadədir. Əbub mn 1 olarsa, ispat edin ki, n üstü m faktorial plus m üstü n faktorial minus 1 ədədi mn hasilinə bölünür. Bunu ispat eləmək lazımdır. Deməli, ispat üçün Euler teoremindən istifadə edəcəm. Ədədlər nəzəriyyəsinin fundamental teoremlərindən biridir Euler teoremi. Euler teoremi belədir, yazıram. Ədədlər nəzəriyyəsinin dərslərini çəkəcəm, videolarını. Orada isbatlarını verəcəm Euler teoremində. Amma yəni paylaşdığım kitablardan da baxa bilərsiniz Euler teoreminə. Önəmli bir teoremdir. Deməli deyir ki, A bir tam ədəddir. M bir natural ədəddir. Amma 1 olmasın. Əgər əbob AM, yəni A ilə M əbobu qarşı sadədirsə, A və M əbobu 1-dirsə, yəni A ilə M qarşı sadə olarsa, onda A üstü phi M kongruenttir 1 mod M olar. Bu ədədlər nəzəriyyəsinin önəmli teoremi. Bundan istifadə edəcəm burada. İndi n ilə m-in əbobu 1 olduğuna görə, n ilə m-in əbobu 1 olduğuna görə, buradan çıxar ki, n üstündə phi m Euler teoremindən çıxar. 1 mod m-dir. Həm də m üstündə phi n 1 mod n'dir. Bu Euler teoremindən çıxır. Burası Euler'dən alınır. İndi bilirik ki, əgər k ədədi m'i aşmırsa, k bir natural ədəddir təbii ki, o zaman k ədədi n faktorialı bölər təbii ki. Çünki n faktorialın içərisində k vurğu olacaq. İndi bilirik ki, phi m, m'i aşmayan bir ədəddir. Burada phi Euler funksiyasıdaydı məsələdir ki. O zaman buradan çıxar ki, phi m faktorialı bölər. M faktorial bölünəcəkdir phi m'ə. Onda n üstündə phi m 1 kongruent 1 mod m olduğuna görə və n faktorial da phi m'ə bölündüyünə görə buradan yaza bilərik ki, n üstündə n faktorial kongruenttir 1 mod m. Analoji, phi n təbii ki, n'i aşmayan bir ədəddir. O zaman phi n faktorialı böləcək və m üstündə phi n kongruent 1 mod n olduğundan buradan çıxar ki, m üstündə n faktorial da kongruenttir 1 mod n alınır. Baxın, bu qarşısına ulduz, bir də 2 ulduz qoyuram. Bunlardan istifadə edəcəm. İndi biz ifadəmizə qayıdaq. Nə idi bizim ispat etmək istədiyimiz? N üstündə m faktorial plus m üstündə n faktorial minus 1. Bu ədədin mn ədədinə bölündüyünü, mn hasilinə bölündüyünü ispat edəcəyik. Öncə buna mod m-də baxaq. Mod m-də n üstü n faktorial 1 verir. N'in üstündə n faktorial ulduza baxsanız 1 mod m hesablayıram. Bu 1 verir. Mod m-də m üstü n faktorial, m üstü n faktorial m-ə bölünən bir ədəd, o 0 verəcək mod m-də.
Bu da yerində qaldı. Bu elədi 0 mod m. Mod m hesabladıq və 0 çıxdı. Bu nə deməkdir? Bu o deməkdir ki, m ədədi n üstündə n faktorial plus m üstündə n faktorial minus 1 ədədini bölür. Bu çıxdı. İndi həmin ədədi n üstündə n faktorial, üstə gələk m üstündə n faktorial minus 1. İndi bunu mod n hesablayaq. Mod n-də n üstü n faktorial 0 verir. M üstü n faktorial, 2 ulduza baxın, m üstü n faktorial mod n-də 1 verir. Çıx 1, bu da 0 mod n alındı. Və buradan da anlar ki, n ədədi n üstü n faktorial plus m üstü n faktorial minus 1 ədədini bölür. İndi burada bir 1'ə baxaq, bir də 2'yə baxaq. Deməli, bu ədəd həm n üstü n faktorial plus m üstü n faktorial çıx 1 ədədi həm n-ə həm də n-ə bölünür. O zaman hasilinə də bölünməlidir. Çünki m-lə n qaç sadədir. 1 və 2'dən və əbob n-im bərabərdir 1 olmasından alınır ki, baxın, əgər bir ədəd qarşılıqlı sadə 2 ədədə bölünürsə, onların hasilinə də bölünür. N-lə m qarşı sadədir. Əgər hər hansı bir natural ədəd həm n-ə həm də m-ə bölünərsə, o zaman n vur m-ə də hasilinə də bölünər. Anılır ki, m-in hasili n üstü n faktorial plus m üstü n faktorial minus 1 ədədini bölür. Bununla da məsələ ispat olundu. Yəni, əslində, Euler teoremindən çox asanlıqla alındı. Növbəti videoda görüşərik. Sağ olun.